Salam əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük, gözəl qardaş, gözəl bacılarımız. Əziz izləyicilər, gözəl qardaş bacılar. Bu gün də Xəyyəm kişinin evində tikinti işi davam edir ustalarımız tərəfindən. Hal-hazırda ustalarımız evimizin içərisində tikinti işi ilə məşğuldurlar və yaxınlaşaq görək bugünkü işimiz nədən ibarətdir və ustalarımız hansı işi bu günləri yerinə yetiribdilər. Salam Məli. Usta, yoruluyorsan da. Sağ ol. Ne var ne yok, vəziyyət sağ ol. Sağ olun, sağ olun. İş nətər gedir usta? İşte, yaxşı gedir, pis yetmir ama hadi soyoqdur. Soyoq, yaxşı olur. Sağlar abidir, dünən nə iş gördünüz usta, nə qədər qutardır? Nə necə, qutar qutardıq. İndi böyük də bu otaqda qutardı, keçirəm qaldırdı orada. Yəni qalır o arxadakı iki dənə otaq. O iki otaqda qurumalıdır. Amma belə baxıram, mən dedim ki, sıvaq bıraq, sonra bunu bıraq. Sıvaq bırsaq qurumuşdur. Bu avda qaldı, bir də mart ayı. Gələcəyik aboy vurmağa. İnşallah. İnşallah, Allahın köməkləri. Dayınımız səhərdə olmasa bir gün deyirə qutardıq biz buradan işimizi. Qaldı mart ayına. Bu quruma aldı, qurumur. Amma sıvaq qursaq qurumuşdu indi, hamısı da ardıcıl getmişdi. Neyse, şey dedilər. Heç nə, başa düşsün. Gözləyirik, problem yoxdur. Mart ayı gözləyirik. Hə, salam Mölük. Mölüksün. Usta, yorulmuyorsun, xəyam usta. Sağ ol, sağ ol. Usta, nətər gedir, işləyə bilirsiniz. Əni işləmirik, sən elə də gedir ki, yaxşı. Usta, ümumiyyətlə siz nə işə görürsünüz? Bak, mən prorafam da göstəriş verirəm. Ümumiyyətlə bu sahədə sənə bir anlayışın olur. Hə, mən bunu Avropada oxuyub gəlmişəm, təhsil almışam. Üstən diplomu gətirim, göstərim. Evlədim, piyanon ustadır. Yox, piyanon ustadır, elə həmişə mənim o skretli sənətlərim həmişə orada olur. Hə, başa düşdüm. Hə, Rahim usta, yorulmayasan, əlin qolun var olsun. Sağ ol, xoş gəldin. İşimizlə bağlı, böyle, qısa olaraq bizim dəyərli izləyicilərimizə məlumat verək. İş gedir, yavaş-yavaş gedir. Sonra Xəyyəm usta da prorafda, dəstümüzdə durubdur, iş gedir, yaxşı gedir. Hə, prosto Xəyyəm kişi prorafda, də pulumuzu versə laf yaxşı olar. Xəyyəm kişi, bu ustaların yaman şikayət edir pulla bağlı. Bu nə məsələdir? Pulla axşam demişəm də çeki yazacağam, gedib böyük bankda götürürlər. Şəxsi bankdan? Şəxsi bankdan. Sən o var ya Dələduz bankında. Ay sağ ol, bax o. Xəyyəm kişi, onun yanı da Dələduz bankdır. Ya orada işləyən hamısı Dələduzdur. Mən iştirak nolların hamısını mən yığıb gətirib orada işlədirəm. Hardan yığmısan? İştirak nolər yoxdur, cərimə adamları, nə bilim. Elə bir salam deyəndə gələb sonra parmağını sayasın. Həmən o uşaqları mən yığıb gətirəcəm. Yəni o bank ən etibarı bankdır. Ən etibarı bankdır. Prosto adı Dələduz bankdır. Hə, prosto Dələduzdur. O da beş yerə şeydir. Başa düşdüm. Hə, indi elə bir şey İş arasıdır ki, onlar başa düşənə qədər nə olacaq da? Ki, dələduzluq elə bilməz. Xəyəm, şimdi sən həyatda dələduzluq eləmişsən? Hə, yox, mən dələduzluq nəzərdən işim yoxdur. Düz onlarla yoldaşlıq eləm, ama dələduzluq görürsən. Bir dəfə də olsun. Biz indi kələsəd olur, ama dələduzluq yox. O fırıldaqçılıqdır, ondan sonra nə bilim, kələkdir, zədə o olur. Ara bir olur, həmişə yox. Əsas da altı bazar olur. Amma elə bir ki, dələduzluğum olmuş. Yalanla sana nə deyim ki? Dələduzluq mənlik deyim. Başa düşdüm. Ümumiyyətcə, xəyəm ki, bax bu hamamın kafelin rəngi xoşuna gəlir gəlmir, o barədə məlumat verdə. Rəngi niyə yaxşı düzdür, əladır, super. Xəyəm ki, sən məsələ... Avropa standartlarına uyğundur. Yəni, mən Avropa üsülü ilə gedirəm də, çünki Orada mən təhsil alışam. Hə, başa düşdüm. Rahim usta, bizə ikinci rəngə keçmişsiniz də. Hə, hə. Deməli, əziz izləyicilər, bu dənə zəhmət olmasa Rahim usta, bəlkə biz dəyərli izləyicilərimiz baxsın, seçimimiz necə olubdur. Deməli, gözəl qardaşlar, iki, usta zəhmət olmasa, iki cərgədən sonra, bax, bu... İki yox, üç olacaq, altıdan bu cərgə olacaq, üç cərgədən sonra altıdır. Yəni, burdan belə bu rəng gedəcək də, onu demək istəyirəm. Bir də ortaya da elə bir ki, bundan belə şey salacağım da, elə bir ki, dekor kimi. Bir də bizim dəyərli izləyicilər, bəzi qardaşlarımız yazır, hamam ensizdir. Dostlar, qanunu
qanunudur. Bir yarımdır. Bir yarım. Bəs eləyirdə da nə qədər olmalı? Ara kəsmədəki usta necə olacaq? Buranın ara kəsməsindən zəhmət olmasa. Ara kəsmə demək olar ki, buralarda, bax buradan kəsiləcək. Təxminən metr yarımdan sonra. Çünki bura elə 3 metr 80 santıdır. Başdı 4 metrə yaxın yer. Bunu da demək olar ki, bir 1.70-in. Hə, 1.70 saat belə kəsiləcək paltar soyulan yer. Qalan da çimlən yerdə. Bir də ki, unutma, bir də yolunun 2 o qıraqda olacaqdır. Bax orada. Hə, tuş da burada. Hə, bu tuş da olacaq. Çox gözəl, çox gözəl. Ufan da var, niyə də burada olacaq. Çox gözəl. Orada böyle əli bir yer. Hə, usta, evimizin dünənki, bax görülən işini bir dənə zəhmət olmasa qeyd edərdin. Qeyd edin. Dünən bura vuruldu, aboya hazır, cücərək dayanır. Otaq tam hazır. Hə, otaq tam. Kleyim vur, aboyum vur. Hə, kleyim vur, aboyum vur. Qoxuna da hazırdır. Hə. İndi keçirəm koridoru, eləyəm. Koridorda hazır olacaq. Öyünlərim neysə bu üçü hazırdır. Qalı o iki otaq, o iki otaqda görək də hava quruyarsa onda. Hə, bir də elə qəfildən yadıma düşdü. O çıxış eləyəm ki, o şaqalatı göndərəndə Elşən müəllim aparıb evlərinə yığır. Onu vermir, onu zəng edin, deyin ki, o şaqalatı ver. Maha, versin. Sən elin şaqalatı, gələ başladın. Ha, elin deməyin, danışmayın. Gələ başladın elə eləyə. Elə eləyim yox. Sən, abursadım sənə, sən bütünlü günü həmməşə rejimlə sən, səhər yeməndən sonra, gün orta yeməndən sonra, axşam yeməndən sonra, gün dəşirə sən rejimlə tanıyıram, gənə üzümdə abur ayaq var mı, deyəm. Deyəm, deyəm. İndə gənə başladım. Hə, bir şaqalatı da yolluyurlar, bazə də... Ev yox, səndən ötəri mən başqa bir ölçü götürərəm. Hə, ölçüydü. Nə, bura ayaq var, niyə açdın, töktün hər şeyi? Hədi, mən deyədim ki, görmə onu, deyəm. Onu mən xəyamçıdan gizlədirdim. Yox, onu gizlətmək lazım deyil. Yəni, onu kimsə demişdi, dedim yollasınlar ki, bəlkəm də yolluyublar sən. Kürdənin uşaqları. Hə, kürdənin uşaqları. Anar qardaş. Hə, anar qardaş təbrik eləyirəm, Allah eləsin, onu yollasın. Amma yollayanda bu dəfə məndən əlaqə saxlasın ki, mən dəqiq bilim görüm, şaqalat gəldi, gəlmədi. Mən onu çox... Hə, elə planlaşdır, elə plan qurmasın. Şaqalat deyə deyə öləsin. Hə, elə şoxda, deyirəm ölməyim də, mən şaqalat Rahimdə qan verirdi, qanı qan azdı. Hə, Rahimdə qan azdı, qan verirdi. Nə vəcə, aparın qanı satır, zadı yerində bizim şəqalatla doldurur, qanı yerin. Əmrə, söhbə havadır, pul da gəlmir yerə. Dinağar balim, apar, biraz qan verirəm ki, biraz pul alın, ağır. Hə, deməli, əziz izləyicilər, gözəl qardaşlarımız, evimizin qapıları da hal-hazırda ustamız tərəfindən hazırlanır. Bugün, mən, deməli, qardaşımızın sexində oldum, Ayaz ustanın sexində oldum. Gedişatla bağlı yaxından tanış oldum və lenti də aldım. İndi inşallah videomuzda həmən lentidə, həmən çəkilişdə özünüz görüb şahid olacaqsınız. Həmşi. Həmşi nə oldu? Haradasan? Həmşi, qardaşlarımızın təbriki, salamı var, zəhmət olmasa qardaşlarımızın salamını təbrikini çatdıraq. Ha, xəyəm kişi, bizim qardaşlarımızın, dostlarımızın, izləyicilərimizin, həm Rusiyada yaşayan, həm Azərbaycanımızda yaşayan vətəndaşlarımızın ürək sözləri var, ürəyindən gələn sözlər var. İstəyirlər ki, efir vasitəsilə qardaşlarımızın arzusunu, istəyini yerinə getirək. Deməli, əziz izləyicilər, gözəl qardaşlarımız, bizim Yevlax rayonunda yaşayan Şəhliyar küçəsi 32-də yaşayan, deməli, Yevlax rayonu Şəhliyar küçəsi 32-də yaşayan Əsədov Rafil 1-ci qrup əlil deməli ehtiyacı olan qardaşlarımız üçün təmənnasız olaraq əlil arabası olduğunu bildirir. Yəni kimə ehtiyacdırsa qardaşımız Yevlaxlı qardaşımız qeyd edir ki, yəni kimə ehtiyacdırsa mənimlə əlaqə saxlasın, əlil arabasını təmənnasız heç bir maddiyyat olmadan istənilən bir qardaşımız üçün, bacımız üçün pulsuz olaraq verməyə hazırıq. Qardaşımızın əlaqə nömrəsi 055-699-3203-dür. Qardaşımıza zəh vurub, ehtiyacı olan qardaşlarımız, dostlarımız əlil arabasını bizim gözəl qardaşımız tərəfindən, Rafil qardaşımız tərəfindən yedib ala bilərlər. Allah canın sağ eləsin. Deməli, xeyəm ki, bizim bir qardaşımız var. Allah bütün deməli, valideynlərə övlad qismət etsin.
Qardaşımızın deməli 5 ildir övladı olmurdu. Allah Taala yaxınlarda bizim gözəl qardaşımıza 2 dənə övlad qismət edibdi. Bir oğlan, bir qız qismət edibdi Murad qardaşımıza. Murad qardaş, təbrik edirəm. Gözün aydın olsun. Qurban olum, çox gözəl xəbər oldu bu. Lap gözəldən gözəl oldu. Qurban olum, Allah onları mümtəq eləsin. Allah onları, nə bilmək, bir nümunəvi uşaqlar eləsin. Belə toyların görəsən, nəvə toyunda görəsən, onların toyun görəsən, nəticə toyun görəsən. Amin, inşallah, inşallah. Bir başımız açılsın, axtarıb taparıq səni. İnşallah, inşallah. İnşallah. Həmçinin Sahatlı oldu lap əla. Gözəl. Sahatlı rayonuna bir qucaq dolu salamlarımızı çatdıraq. Sahatlı rayonuna qucaq dolu salamlar. Salamlayıram hamısını. Hamısını salamlayıram. Belə Allah hamısını canı sağ eləsin, başınızı eləsin, mümtəq eləsin. Deməli, xanım ki, Rusiyanın Tifer şəhərində yaşayan Ağcabədəli qardaşlarımıza, deməli, Niyaməddin karlardan Niyaməddin Pover işləyir qardaşımız. Talih Ağcabədəli Adil qardaşlarımıza sənə qucaq dolu salamları var və qardaşlarımız qeyd edir ki, xeyəm ki, biz də öz yardımımızı göstərəcəyik tezdir. Əlik salam olsun, mən də sizə salamlarımı göndərirəm. Allah canınızı sağ eləsin, Allah ömrünüzü uzun canınızı sağ eləsin. Hə, xeyəm ki, deməli bizim Rusiyanın San Petersburg şəhərində qardaşlarımız bir dənə səndən xahiş edir ki, xeyəm ki, icazə verərsən San Petersburgda sənin aeroportundan biz birbaşa Bərdəyə uçaq. Bax, ona icazə versən aeroportdan. Gələn həftənin 3-cü günü. Yəni, tək günləri biraz seyrəçiliyə olacaq aeroport. Buyursunlar, gəlsinlər. Gözümüzdə yerlər olur. Üçüncü, gələn həftənin 3-cü günü. Deməli, xəyəm ki, Rusiyada yaşayan Ağcabədəlinin Qaradolaq kəndindən Hafiz köhnə Qaradolaqdan yaşayan Hafiz qardaşımız Dato Zahidə istəyir ki, xəyəm ki, bir Dato Zahidə bir salamlar göndərsin. Salamlar olsun, Dato Zahid qardaşı. Salamlar olsun, Allah canınızı sağ eləsin, ömrümüz uzun eləsin. Deməli, xəyəm ki, bu günlərim 8 fevraldır, deyilə? Günü bilmirəm, amma səhər... Bugün 10-udur, 9-udur. Bugün 9-udur. Hə, 9-udur, səhər də onu büsündür. Hə, çox güzəl. Deməli, dünənlərim 8 fevraldır bizim Bakının Sabunçu rayonunda İsrail qardaşın ad günüydü, İsmailin qardaşı, İsrailin ad günüydü. Deməli, İsmail sənin adından qardaşının ad günü təbrik edir. Təbrik edirəm, Allah ömrünü uzun eləsin, Allah onu necə eləməsin, Allah onun başını həmişə uzaq eləsin, mübtaq eləsin, xeyratlar sırasından da qıraqda tük qalmasın. Amin, Allah ömrünü uzun eləsin. Deməli, əziz izləyicilər, bizim Nurpaşa doktorumuza da bir sürprizimiz var. Ancaq Nurpaşa doktorumuzu hal-hazırda axtarıb tapa bilmirik. Xəyəm ki, Moskvadan Nurpaşa doktorumuza bir hədiyə var, yəni sürpriz hədiyədir. Ancaq Nurpaşa doktoru bugünkü bugünə tapa bilməmişik. İnşallah tapıb Nurpaşa doktorumuza hədiyəmizi çatdırarıq. Xəyəm ki, ümumən Azərbaycanımıza bir qucaq dolu salamımızı çatdıraq. Azərbaycanlara qucaq dolu salamlar. Allah hamısının canı sağ eləsin. Allah ömürlərimizə eləsin. Amin inşallah, amin inşallah. Əziz izləyicilər, gözəl qardaş bacılarımız, bugünkü çəkilişimizi yekunlaşdırırıq. Xəyəm kişiyə maddi dəstək olmaq üçün 050-420-81-43 nömrəsinə zəng vura bilərsiniz. Ölkə daxili Azərbaycandan Xəyəm kişiyə maddi yardım etmək üçün bizim hesab nömrəmizə emanat aparatı vasitəsilə yardım edə bilərsiniz. Allah sizləri qorusun, Allah bizi mehriban etsin. Sağ ol. Telefon dolandı. Uşaqların üç olsun. Sağ ol. Həmişə belə iştahlı yiyəsiniz, ay Fahrəddin usta. Nə, sağ ol. Bu nədir bu əti doldurmuşam bu kələmin arasında? Mən qızartmışsınız belə yeyək. Ay Fahrəddin, onun qızartsaq sən yiyəsən. Evdəkilər nə yiyəcək? Bu indi ustalardan ötərdi. Usta yesin uşaq... Yox da, indi uşaq da bir yerdən o eləyir. Qızartmadır, xəngəldir, qışın günüdür, kələm. Gör kələmlə, şoraba ilə kələm dolması tutmur. Kələm çorabası ilə kələm dolması. Hə, siz nə qədər danışırsa, yeməyə danışırsınız, pula danışırsınız. Allah versin fazla istəyir. Meyvə. Gəl o birisindən yox. Yox, o birisi olmur da. Fantadan. Şamil kişi olan dolu. Özü ilə gətirir Şamil kişi. Birisi də. Hə,
daim, hə. Hə, özü ilə gətirir, özü ilə aparır. Hə, bax orada o kör deyir, yəni elə bir... Hə, nuş olsun, nuş olsun. Sağ ol, sağ ol. Hə, deməli dostlarım, Xəyyəm kişinin evinə, hamamının kafeli üçün artıq yenidən gəldik manta almağa, yapışdırıcı. Gördüyünüz kimi ustalarımız, dostlarımız yüklüyürlər maşına. Qaqam, nəsdən oldu başına dönüm? Nəsdən. Çox gözəl, çox gözəl. Allahdan arzum odur ki, həziz izləyəcələr. Bax, bu maşından tək Xəyyəm kişinin evi üçün yox. Onlarla Xəyyəm kimi insanların evinə bax, belə işlər görülsün. Allahdan arzum odur. İnşallah Allaha qurban olum. Arzum həyata keçər. Xeyirxah insanlar dəstək olar. Bax bu xeyirxah əməlimiz, xeyirxah işimiz davam eləyər. Çox insanlarımıza, yəni gücümüz çatan qədər vətəndaşlarımıza, evsiz qardaş bacılarımıza gözəl evlər tikərək, siz Azərbaycan xalqının, xeyirxalq insanların dəstəyi nəticəsində. Qardaş, mənim borcum nə qədər eləyir? 2 manat verirsən, nə saqqal? Camını hardan gətirmişsən ki? Nə qədər yolsunuz? 18 kilometr. 18 kilometr 2 manat olar. Nə saqqal? Sənin bir insafın olsun. Onun 1 manatı yanına zara gedir, 1 manata çörək bulur. Gündə 4 dənə çörək yiyirsən. Gündə yemirəm, bir kölgədə yiyirəm. Onsa hər yer kölgədə. Bir dənə çörək yiyirsən, sana 1 manat 90 qəpik verəcəm. 1 manat benzinimi 90 qəpik çörək. 4 dənə çörək yiyirsən, 10 qəpik adını yazdırarsan. Sən o xadar. Dəvədən bir tükə əhmət də qəlmə. Hə. Yaxşıdır, hələ bir nə olubdur? Allah xoşbaxt eləsin, Allah xoşbaxt eləsin. Bu günlərim kəndimizdə bir xeyir işdi. Yəni, bir Loğman qardaşın övladı, kiçik toy mərasimdir. Yəni, müsəlman adət-ənənəsi olaraq kiçik toy məclisidir. Allah xoşbaxt eləsin, günü gün olsun, böyük toyunu qeyd etsin valideynləri. Hə, dostlar, artıq biz deməli Bərdə bazarında Xəyyəm kişinin evinin qapılarının deməli ustamız tərəfindən düzəldirilir. Ayaz usta tərəfindən və Ayaz ustanın hal-hazırda iş yerindəyik. Görək Ayaz usta bizim evimizin qapılarının hansı vəziyyətdədir. Usta, yorulmayasan qardaş. Çox sağ olun qadına. Zəhmət olmasa. Xəyyəm kişinin işini başlamışam, doğramışam. Prosto bəzi problemlər oldu, barmağım yaralandı, 3-4 gün ona görə işləyə bilmədim. 1-2-3 gün işıqda problem oldu. Bu səbəbdən, tutarlı səbəbdən ləngir, elə belə şey deyil. Yəni, üzrü bu çəkiş üzrü səbəblərdən, həqiqətən. Açıq bunu açıq göstərsəm, həqiqətən də dəhşətə gələrlər. Sədəf söhbəti yoxdur, sədəf söhbəti yoxdur. Apardım şöhrət həkimin yanına, dedi ki, bunun arası var arasının tikimini. Ancaq gözləyəsən, işləməyəsən, o da işləməmək mümkündür. Gəlləm, işləyirəm, əlimə çəkişi alıb, vuran kimi, dəyər tax deyə qanıyır, yara təzələnir bir də, təzələnir bir də. Üzrü səbəblərə görə mən aynı 12-sinə söz vermişdim, qardaş. Taxtasınam, yarısı şöldə doğram şəmini gətirəm, piçintimi aparam. Doğradıqlarım da var, içində emal elədiklərim də var. Allahın köməli ilə, inşallah. Aynı 15-imi, 16-sımı, gecəyə gündüzə salıb işləyib, bu kişinin işini gətir, təbib verəcək qadına. Gözlərinin ağrısına varım. Mən sənin kimi oğluna söz vermişdim. O cəmaatın qarşısında o şürəklə eləmişdim. Bunun ləngiməyə bir növ mühafizdir. Nəyə görə? Afsanatdan çıxır. O yalancı çıxmaq bir yana, afsanatdan çıxır. Bax, o kişi mənim dostumdur, yaxın dostumdur. O kişinin qapısını hazırlamışam. Bu həftə gəl, gələn həftə gəl, o bir həftə gəl. Bütün işlərim hamısı düşüb sarvata. Köməksi çağırmışam. Zeynaldı, Temirdi, bunlar da xahiş eləmişəm ki, mənə kömək eləsinlər. Nəsə usta, Allah tək salamatçılıq eləsin, qurban olun. Bu iş bilsən də, yəni bu iş şəxsi iş deyil. İkinci 10 günlükdən kəsəsi deyil, ikinci 10 günlükdən ayına keçməyir. Qurban olaram sağ olun. Yəni, hamısından da üzr istəyirəm, yəni bilmədim. Texniki qəzaydı, yaşmağım verdim, əlim süründü, parmağım düşdü. Qoymun açın, sən canıcaq. Doğa göstərmə, heç səsə, mən ölmək istəyirəm. Hə, qadan alın, yəni belə bir vəziyyət. Quru taxtasında almışam, almışam. Tepəzəm oxunda almışam, oradadır.
Bunu həll edib vallahi köməni sürtüb şüşə kimi gətirib o kişinin işini verib, xeyr duamı alıb, savabımı qazanıb çıxıb gəldi. Oldu, oldu. Hə qadana. Hə. Sayınız var bir say çək. Hə var. Sayınızı çək. Gəlin. Uslanya bir nəsəmiz. Səhər səhər dostumdur. Hə, çox gözəl. Qabı kişinin işini gör nə qədər vaxtdır. Məyyən, dedi, məlim düşdü, dedi, gözləyərim. Olacaq, yenəmək olar. Həqiq olacaq. Olacaq, yox. Əşi, Allah təhmə salamasılıq etsin. İkinci 10 günlükdə, ayın 16-sını, 17-sini, yan 20-sinə qalmayacaq bu iş. Hə, qadan alaraq. Bizən, əmi, şəxsi öz evimi olsa, narahat olun. Bu iş, yəni bu işi xeyrxalq insanlar üçün. Şəhid alətidir. Şəhid alətidir. Beynəlxalq təşkilatının, nə bilim, insanın bu imkanlı şəxslərin hamısı, öyrək işə yardım edir. Şəxs adamlardır, yəni şəxs insanlar. Və gəldi dedi ki, həm kişinin evi, yolda şəhid alətidir. Bu oğlanın Allah rəhmət eləsin, atası da şəhid. Allah rəhmət eləsin. İkisi də şəhid alətidir. Adı Elşəndir. Gəldi mən vəziyyətdə idi, düzü 170-180 manatlıq iş idi. Nə tər danışdısa Allah rəhmə qorxdur. Hə, yaxşı elə. Mənim rəhm yuxadı. Digər ki, işi vaxtında üspet eləyib verə bilmir. Qışdır, gün gödəkdir. Belə qəzalara da düşəndə laf ləngidir. Mən də dedim ki, qardaş, mən də öz növbəndə ürəklə öz köməkliyimi eləyəcəm. O da belə ləngiyəndə ki, afsanatdan çıxır. Bilirsin, deyilər, hə, bu nə olur, hörmət eləməyə harada qaldı. Eyb yox. Bu harada qaldı. Yalnız deyirəm ki, ikinci 10 günlük çıxana qədər bu işi həll eləyəcəyik qadına. Allah sağ olsun, sağ olsun. İnşallah. Bütün işlərim olsa sarbat olur. Eşdik yaralandı, iş mən buna da dayandım ki, qardaş, bu barmağıza düzəlsin. Bax, canıman dostum, bax, çəkiş vururam, bura dəyən kimi qan götürür. Qan, salafan da həkimlərdə toz olmaz. Bu barmağına görə yazıq neçə gün həkimlərdə. Heç nə oldu qadanlarım. Qurban olum. İşlin... Salam. Deməli, çox saylı izləyicilərimizin şərt bölümündə qeyd edirlər ki, biz də pul köçürmək istəyirik Xəyyəm kişinin evinin tikilməsi məqsədi ilə. Sadəcə biz hesab nömrəsini açın. Biz də izləyicilərimizin təklifini nəzərə alaraq bu gördüyünüz hesab nömrəsini açdıq. Deməli dostlar, burada pul köçürmək çox sadədir. Yəni ölkə daxili istədiyiniz milyon aparatına yaxınlaşırsınız, bank xidmətlərinə daxil olursunuz və bu gördüyünüz birinci sırada olan 380 194 402 866 05 74-01 yığırsınız. Ardınca, bax, gördüyünüz şəxsiyyət vəsiqəsinin nömrəsi gəlir. Yəni 09-301-389. Deməli, istədiyiniz məbləği, yəni 1 manat, 5 manat, kimin nəyə gücü çatır, kimin nəyə imkan çatır, ödəyirsiniz. Ödəyən anı, ödəyən anı avtomatik bizim mobil nömrəyə mesaj alır. Mesaj gələndə biz bilirik ki, hansı summa ödəndi. Kiminlə əlavə sualı olsa, gördüyünüz aşağıdakı mobil nömrəyə zəng vura bilərsiniz. Elşan Mustafayevə. Çox sağ olun, təşəkkürümü bildirirəm.